Etibarnamə ilə idarə olunan avtomobillərin sığortalanması qaydası dəyişir. Mərkəzi Bankın yeni qərarına əsasən 16 iyun 2026-cı ildən etibarən avtomobili idarə etmək hüququ olan şəxslərin sayı birdən çox olduqda, sığorta haqqı həmin şəxslər arasında ən yüksək riskə malik sürücünün sığorta tarixçəsinə görə hesablanacaq. Bu o deməkdir ki, avtomobil sahibi qəza törətməsə belə, etibarnamə verdiyi şəxslərdən biri riskli sürücüdürsə, sığorta haqqı daha yüksək ola bilər. Yeni qayda həm etibarnamə, həm icari müqaviləsi, həm də digər istifadə hüququ verən sənədlərlə avtomobili idarə edən şəxslərə şamil olunacaq. Beləliklə, qəza tarixçəsi olan sürücülərin avtomobili başqasının adına sığortalatmaqla yüksək sığorta haqqından yayınmasının qarşısı alınacaq. Dəyişikliklərlə yanaşı mövcud bonus-malus sistemi də ləğv edilərək fərdi sığorta tarixçəsi əmsalı ilə əvəz olunacaq. Qəza törədən sürücülərin sığorta haqlarına hər hadisəyə görə əlavə 30% tətbiq ediləcək.